Daşaltıda 7 tondan artıq çətənk yolu məhv edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə, polis əməkdaşları tərəfindən keçirilən Xaşxaş 2021 şəhər adlı kompleks əməliyyat axtarış və profilaktik tədbirlər nəticəsində yabanı halda bitən narkotik tərkibli bitkilər aşkar olunub. Şuşa rayon polis şöbəsinin və dövlət təhlükəsizlik xidmətinin əməkdaşlarının birgə keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində Daşaltı kəndi ərazisində yabanı halda bitmiş çəkisi 1,6 tondan artıq olan 2437 ədəd çətənək yolu aşkar edilərək məhv edilib. Qubadlı rayon polis şöbəsinin və Dövlət Sərhəd Xidməti əməkdaşlarının birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Əli Qulu Uşağı kəndi ərazisində yabanı halda bitmiş 2,9 tondan artıq çəkidə 5630 ədəd çətənək yolu aşkar edilərək götürülüb. Dəmir yolu nəqliyyatında polis idarəsinin Yevlax stansiyası xətt polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Qax rayonunun Uzuntala kəndi ərazisində dəmir yolunun kənarında yabanı halda bitmiş çəkisi 3,2 ton olan 3780 ədəd çətənək yolu aşkar edilərək məhv edilib.